Səhər saatı. Salam, sabahınız xeyir olsun. Səhər saatı efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Bugün biz göbələklərdən danışacağıq və ətraf mühitin bərpasında göbələklərin rolundan danışacağıq. Bunun üçün qonağımız var və bu qonağımız mikoloq Elgün Mustafa bəylidir. Elgün bəy, salam. Salam, sabahınız xeyir Sevris xanım. Mən də salamlayıram. Bəli, Elgün bəy, sizin yeni elmi dərəcəniz var. İstəyirsiniz, gəlin bir də bu cür sizi təqdim eləyək. Hansı elmi dərəcədə siz artıq? Biologiya üzrə fəlsəfə doktordur, amma hələ sənədləşmə işləri gedir. Bitirmişəm, amma inşallah ki, çox az müddət ərzində bu məsələni də həll eləyərsiniz. İnşallah. Elgün bəy, deməli mən... Təbii ki, COP29 ilə bağlı bir sıra jurnalist araşdırmaları da edirik, məlumatlanırıq ki, ətraf mühiti necə bərpa eləmək olar, insan kimi rolumuz nə ola bilər, suyu vaxtında bağlayaq, nə bilim, plastikdən az istifadə eləyək və s. Vilaxın, gəldim, çıxdım göbələklərə. Sən nəmə göbələklər bizə kömək eləyə bilər ki, biz ətraf mühiti necəsə bərpa eləyək. Necə mümkündür ki, göbələk buna, yəni qırılmış meşələrə, bu plastik tullantılara bizə necə kömək eləyə bilər? Çox sağ olun, Sevinç xanım. Çox aktual sualdır, vacib sualdır. Həm də hal-hazırda bir COP29 olacaq ekologiya ilə bağlı. Göbələklərin, ümumiyyətlə, bütün canlıların ekologiyada bilirsiniz, müəyyən bir rolu var. Əgər o rolu yoxdursa, yavaş-yavaş çıxdaş olur oradan. Göbələklərin rolu çox önəmlidir. Ən önəmli rolu olan canlılardan da belə deyək. Və ekologiyanın nə kimi əhəmiyyəti ola bilər? Bir çox əhəmiyyətini saya bilərik. Adi-sadə bir şey deyim, məsələn, Avropada son dövrlərdə istifadə edilir bitkilərdən və göbələklərdən. Yol kənarında əkirlər onları, xüsusi çoxaltma qaydası ilə və yol ətrafına bilirsiniz, yanma qazları çıxır maşınlardan və onlar tərkibində ağır metallar var, his maddələri və s. zərərli maddələr var. Göbələk higroskopikdir. Higroskopik, yəni bədəni ilə absorpsiya edən deməkdir, yəni bütün bədəni ilə. Və göbələyin o gördüyümüz o meyvəsi, hansı ki meyvə cismi dediyimiz o gördüyümüz isə, həm yerdən öz mitselisindən alır maddələri, həm də havadan alır. Və o yol ətrafında əkilən zaman yol maşınlardan çıxan qazları və ya zavod fabrikdən çıxan qazları özünə hop durur və bundan hal-hazırda Avropada bir çox inkişaf etmiş ölkələrdə istifadə edirlər. Bir çiyələk kimi bitkilər əkirlər, çiyələk, moruq, onların da absorpsiya qabiliyyəti var. Çünki bildiyimiz kimi yarpaqlar da soğudur. Bir də göbələklərdən istifadə edir. Bir ən sadəsini bunu deyə bilərəm. Yəni, burada bir haşiyəyə çıxaq. Yəqin ki, bu göbələyi yemək olmaz. Bəli, çox yəni gözəl vurğuladınız. Biz hər zaman, əgər bu yeməli göbələkdirsə, biz hər zaman göbələk toplayanlara deyirik ki, ən az 500 metr yoldan aralı olsun. Meşənin içində olsun, ən az 500, yaxşısı 1000 metrdir, ən az 500. Bağlardan uzaq olsun, çünki orada dərmanlar, pestisidlər istifadə olunur, onları da özünə hopdurur. Daha sonra zavod fabrikdən uzaq olsun. Bu sırf, hətta Avropada inkişaf etmiş ölkələrdə insanlar bilir ki, onu toplayıb yemək olmaz, yəni, əgər yeməli göbələkdirsə də belə. Çünki o artıq zəhərli maddələri toplayıb və birbaşa insanı öldürməsə belə yüngülvari zəhərləndirə bilər və ya bədənində toksiki maddələrin toplanmasına gətirib çıxara bilər. Məsələn, ekologiya ən bəsit bir faydasını deyə bilərik ki, bunu deyə bilərik. Bəs başqa? Başqa çox saya bilərik. Məsələn, hal-hazırda göbələ bilirsiniz, onun substratın, yəni yaşadığı yerin içərisində pambığa bənzər kökləri olur. Buna mitseli deyilir. Bundan hal-hazırda mebel istehsalında kərpiç istehsalında istifadə edirlər. Xüsusi bir substrat qoyurlar, onun üzərində çoxalır və çox sərt bir formada yaranır. Onu qızdırırlar xüsusi emalatxanada vasitələrlə və o çevrilir mebelə. Mebelin içərisində yerlər. Üstünə bir dənə üst qatı vururlar, olur artıq sərt bir taxta. Hətta mən bir dənə şeydə rastlaşmışdım, evdə düzətmişdilər onunla. Düzdür, son o yağış yağan zaman mitseli başlayır, cücərmə də elə bilir, kimi substratdır. Onun üzərində işləyirlər, genetikasını dəyişirlər, artıq cücərməni dayandırırlar. Yəni, artıq meşələrin qırılmasında, meşələrdən ağacların götürülüb mebel istehsal edilməsində qarşısını ala bilər. Bax, yəni, siz, ən bəstlərindən biri də bunu deyə bilərik. Bax, bunu siz dediniz, mən də buna rast gəldim. Bunu səhv eləmirəmsə, Döçvilli araşdırmışdı və mən də buna rast gəldim ki, bax, kərpiç kimi sıx bir, necə deyim sizə, teksturada bəli, həll eləmək olar və istifadə eləmək olar. Amma bu, məsələn,
bunu icra etmək nə dərəcədə xərclidir? Tutalım ki, ağac kəsmək daha ucuz başa gəlirmi, yoxsa yox? Belə bir şey deyim. Hal-hazırda mən onu 5-6 il əvvəl görmüşdüm, məqalədə oxumuşdum. Hı-hı. Onda hələ ilkin mərhələdə idi. Tam belə ARGE mərhələsinə, araşdırma geliştirmə mərhələsinə. Yəqin ki, hal-hazırda irəliyiblər. Burada belə bir şey var. Nə dərəcədə əhəmiyyətli? Çox gözəl sualdır yenə də. Göbələklər əsasən tullantı vasitələrindən substratı, yəni belə deyək, qidası əsasən tullantıdır. Müəyyən zibillər var, məişət tullantıları, heyvanların tullantıları, at, inək tullantısından istifadə edilir, yəni belə deyək, sadəcə peyindən istifadə edilir və kənd təsərrüfatı məhsullarının tullantılarından, məsələn, pambıq tullantısı olsun, çiğidi olsun, onun o silosunun atılan hissəsi olsun, qarğıdalı olsun, samın olsun, hansı ki, bunlar heyvana verirsən onun altında qalan sama. Yəni belə deyim, ən lazımsız şeydir. Hətta onlar bir zibil sayılır, tullantı sayılır. Onları da emal eləyir. Yəni bu yöndən də faydalıdır. Ha, deməli zibilin emal olunması da bir şey. Bəli, həm emal eləyib ondan qida kimi göbələk istifadə oluna bilər. Həm də onun içərisində müəyyən substratlar var ki, içərisində peyin filan olmayan substratlardan sırf mebel istehsalında və mebel istehsalı artıq araşdırma deyil, həqiqətən bununla Avropa ölkələrində məşğul olurlar. Taxtanı əvəz etmək üçün. Müəyyən mebellərdə, belə deyək, stol vasitələrində bunlardan istifadə edilir və çox yaxşı da nəticə verir. Yəni, burada gördük ki, ağacların qırılmasının qarşısını ala bilərik. Tullantı vasitələrinin emalında rol oynayır. Buna bioiqtisadiyyat deyilir. Son, harası 2010-cu, 11-ci ildən başlanılıb buna. Buna bioiqtisadiyyat deyilir. Bioiqtisadiyyat recycle, yəni geri dönüşümlü emal bəli, məsələsinə bəli. Çox önəm verir. Burada göbələklərin əhəmiyyəti mən deyərdim, birinci yerdə də deyə bilərik, yəni o qədər önəmlidir. Çünki bütün geri dönüşümlü vasitələrin emalında rol oynayır, həm də biz onun lazımlı vasitələr istehsal edə bilərik. Bəs siz az öncə dediniz ki, göbələklərin əkilməsi yol qırağında və yaxud da ki, bu göbələklərin necəsə formaya salıb kərpiç kimi formaya salınmasında. Axı, daha öncə siz olan verilişlərdən birində demişdiniz ki, göbələklər meşənin altında olan o pambıq qatıdır əslində. Bizim gördüyümüz meyvəsidir. Biz göbələyi necə əkə bilərik? Bu, təbiətdən gələn bir məqam deyilmi? Bəli, çox gözəl sualdır yəni. Belə bir şey deyim, göbələklərin ekoloji qrupları çoxdur. Ümumi 3 əsas ekoloji qrupu var. Humus saprotrof, parazit, daha sonra saprotrof, parazit və mikorizal. Sapros ilk dəfə pasteur deyib 1806-cı ildə. Sapros çürüntü deməkdir. Hı-hı. Yəni çürüdən nədir? Təbiətdə olan, mən çox geniş, indi vaxtımız o qədər yoxdur ki, onu geniş izah edeyim. Təbiətdə maddələr qapalı dövrandadır. Yəni Hı-hı. bitkilər onu üzvləşdirir. Biz heyvanlar, yəni biz consuming, yəni istehlakçı istifadə edən deməkdir. Producing, yəni istehsal edən, onlar bitkilərdir, fotosintez edənlərdir və müəyyən bakteriyalar var ki, hansı ki, onları xemosintez edir, kimyəvi sintez. Bir də reducing, yəni azaldan. Göbələklərin saprotrof qrupu azaldandır, çürüdəndir. Və biz bayaq ötən verilişlərdə dediyimiz meşənin döşənəyində olan və ya ağacın içində olan göbələklərin bir çox ekoloji qrupu var. Yəni bunlar həm mikorizal ola bilir, həm çürüntü yaradan. Əgər siz deyirsinizsə ki, necə çoxalda bilərik, mikorizalları təbii ki, bu vasitə ilə istifadə etmək olmur. Çünki mikorizallar meşə döşənəyində yaşayır. Ağac olmasa olmur, o da olmasa ağac olmur. Qarşılıqlı. Amma digər dediyim, daha böyük ekoloji qrupu olan, nisbətən 50%-dən çox göbələk növünə əhatə edən o saprotrof qrup bizim hal-hazırda sözü gedən qrupdur ki, biz onların kərpic istehsalı, mebel istehsalında istifadə edirik. Yəni, biz ona substrat veririk. Substrat odur ki, yaşadığı yer. Bizim substratımız binadır, evdir. Göbələyin də substratı çürüntü ola bilir, torpaq ola bilir, ağacın içi ola bilir, kök ola bilir, ağacın kökü ola bilir. Biz ona substrat yaradırıq, ideal şərait, istilik veririk, ortam yaradırıq. Orada sürətlə çoxalır və mitselisi onu örtür. Bəlkə videolarda görmüşsünüz, pambıq kimi göbələk inkişaf edəndə. Onun o qədər inkişaf edir ki, tamamən substratı örtür və sərtləşir. Onu müəyyən dərəcədə qızdırıb və ya müəyyən maddə ilə təsir edib onu tamamən taxta formasına salmaq olur və mebeldə və ya digər vasitələrdə istifadə eləmək olur. Bax, siz dediniz, mikorizal olmasa, mikorizal növü olmasa meşə olmur və əksinə bir-birlərinə bağlı məsələdir. İndi bütün dünya mübarizə aparır ağacların qırılması və yaxud hər hansı bir yanğın zamanı meşə ərazisinin itirilməsi məqamları ola bilir və yaxud insan diqqətsizliyi və s. və ilaxır. Bax, bütün bu problemlərin öhdəsindən gəlmək üçün biz mikorizal tipli göbələkləri necəsə inkişaf elətdirə bilərik mi? Məsələn, burada meşə salmağı düşünmüşük.
biz bura necəsə mikorizalı daxil edə bilərikmi ki, bu meşəni, bu bəzən olur ağac əkmə aksiyaları, hər hansı bir uyğunsuz torpaqda ağac əkmə olur və bəzən heç düşünülmür ki, bu ağac Bakının tutalım ki, küləyinə, quraqlığına tab gətirə bilər torpağın. Və indi düşünürəm ki, məsələn, biz əslində oturub fikirləşməliyik ki, əvvəl mən bura bir mikorizal xalça döşüyüm yerin altına, sonra ağac əkim. Bu nə dərəcədə realdır? Yəni, gözəl bir sualdır. Bundan aqronomlar, yəni istifadə eləyir. Yəni, biliyi olan adam bilir. Bəli, bilir və zatən ən bəsti deyim, dədə-babadan biz Bakıda nəsə əkəndə nə edirik? İsmaillıdan, Şamaxıdan, Quba tərəfdən, Lənkəran tərəfdən imkan varsa torpaq gətiririk. Meşə torpağı. Torpaq gətiririk. Meşə torpağı nədir? İçində mitseli var. Bak, mitseli qırılır. Belə, məsələn, bu boyda bir qırığı qalır. Amma o regenerasiya qabiliyyəti var. Yaxşı bir ortama düşsə, hamısı yox, müəyyən bir faizi qaçır, tapır ağac kökünü və orada formalaşır. Amma bunun siz dediyiniz ideallı laboratoriya şəraitindədir. Məsələn, biz deyə bilərik ki, ta ki, tuberaistivum, o trüfəy, tanəsində trüfəy göbələyir. Ən bahalı göbələklərdən. Onun məsələn, onu da mikorizaldır da, fındıqla, palıdla filan mikorizaldır. Onu 10-12 ilə, 13 ilə o meyvə cismi verir. Onu laboratoriya şəraitdə invaz edirlər, yəni yoluxdururlar. Çünki niyə? Orada məhsul əldə eləməlidir, çox baxalı bir prosesdir və bütün ağaclara yoluxmalıdır. Onu bir-bir mikroskopla baxırlar, kökündə yaranıb mı mitseli. Onu çox rahat da görmək olur. Xüsusi böyücü cihazlar var, onunla baxırsan, görürsən kökün üstündə corab var. Bildiyin corab oxşuyur, yəni belə ağ rəngdə. Örtük var, hörülmüş, pambıqdan hörülmüş. O demək ki, kökün bir baxırsan, qara kök var, bir də nisbətən ağımtıl, ona yaxından baxsan, görsən ki, üstündə hörülmüş bir qat var. Bu, göbələyin mikorizasıdır və bu, hətta 20 dəfəyə yaxın kökün verimliliyini artıra bilir. Verimlilik deyəndə su çəkmək. Və bunlar aqronomlar, aqronomiyada, bəli, su çəkmək, mineral çəkmək və xəstəliyə dözümlüyü, oradan həm də maddə ifraz edir, hansı ki, immunostimulatlar ifraz edir ki, immun sistemini, kökün immun sistemini qoruyur. Bəzən nadirən arasında bakteriyalar və ya askaritlər çoxala bilir. Askarit deyəm, üzrəm, nematodlar, yəni sapqurtlar. Bəzən nadirən ektomikariza xəstəliyə səbəb ola bilir. Bu, heç 1% deyil. Bəlkə 0,1% olar ya yox. Amma verdiyi xeyir 1000 dəfələrlə daha çoxdur. Və biz zatən kör təbii də olsa, biz ağac əkəndə bundan istifadə edirik. Yaxşısı budur ki, siz dediyiniz kimi, biz meşə torpağından və daha çox da əgər palıd ağacı, vələs ağacı, fıstıq ağacının altından götürək onu. Çünki orada 100% əgər yaxşı bir palıd ağacı, vələs, fıstıq varsa, ehtimal %99-dur ki, onun altında bir yox, bir neçə növ mikorizal göbələk var. Nə qədər torpaq götürməliyik biz bunun üçün? Yəni, meşənin yarısını söküb aparmıyıq da. Yox, yox, elə meşə döşənəyini, üz hissəsini silərək götürə bilərik. Həmən hissədə bir şey də ola bilər. Bizdən öncə, biz gedəndən öncə papaq yaranıb. Yox, onu demirəm. Papaq yaranıb, spor da düşmüş ola bilər ora. Spor. İdealdır bu. Yəni, spor, belə deyək də, mikron ölçüdə olur. 3 mikron, haradasa mənə rastlaşdığım. Mikron millimetrdən də balacadır. Bəli, 1000 dəfə daha kiçikdir. Nano olsa da, o da millimetrdən milyon dəfə kiçikdir. 1000 dəfə daha kiçikdir. 3-65 mikron arası əsasən olur. 120 olan da var sporlarda. Göbələyin sadə desək, toxumu deyə bilərik də buna. Və göbələyin o papağı, hansı ki, meyvəsi, necə ki, meyvədə toxum olur, göbələyin papağında da spor olur. Onun altında və ya üstündə növündən asılı olaraq formalaşır və düşmüş ola bilər. Göbələyin papağı çürüyə bilər. Biz gəlib baxa bilərik, papaq yoxdur, amma ola bilsin ki, ora spor düşüb. Və spor ideal şəraitdə illərlə qala bilir. Hətta düzdür, bu bakterial sporlarda 100 illərlə qala bilir, 1000 illərlə də qala bilir, sonra aktivləşə bilir. Göbələyin sporu 2-4 dərəcədə, yəni uzun müddət, aylarla qala bilər. Düzdür. İl ərzində 2-4 dərəcə az müddətdə olur, bir neçə olur. Biz götürən vaxtı ola bilsin spor durğun vəziyyətindədir və biz onu köçürərik, spor cücələr və köklə mikoriza əmələ gətirə bilər və istər-istəməz biz mikorizanı formalaşdırmış olur. Amma bunun faizi az olur. Bu ilə bu sahədə olan insanlar məşğul olsa daha ideal nəticələr əldə edə bilərik. Bağ istəyirsən öz həyətində qurmaq, mütləq şəkildə peşəkarı çağır, o sənə bütün qatları başa salsın. Suyunu belə deyim, biz maya deyirik. Təkcə gözəllik deyil bağ, hə? 100% orada biz ekosistem yaradırıq. Bağ mövcuddursa, deməli ekosistem var, öz-özünü tamamlayır. Biz adi bu maya şey var, troj deyirik də. O əslində maya göbələkdir, bir hüceyrəli göbələkdir. Onun xüsusi maddələrlə təsir edib, onu sakit formada saxlayırlar. O istilik və CH6H12O6
yəni qlukozanı əldə edəndə başlayır çoxalmağa. Çoxalanda da karbon qazı yaranır, qızqırır xəmir. Və həm də spirt yaranır, CH2SOH, etil spirti. Xəmiri təzə vaxtı yeyəndə istəyirəm turşdadır, turşdadır. Həm orada karbonatın olması, həm də spirtin olmasıdır. Eyni şey mikorizallarda da var, xüsusi paçqalarda. İnkişaf etmiş ölkədə istehsal edir. Ağacların kökünə verirsən, müəyyən orada qaydası var da, müəyyən dövrdə, müəyyən temperaturda. O ağacda mikoriza yarana bilir. Yəni bunlar var. Deməli, göbələk bizə kömək eləyir meşələri bərpa eləməyə və ayaqda saxlamağa, havanı təmizləməyə, belə deyək, tulantılar məsələsini həll eləməyə. Bəs başqa? Başqa hər hansı bir gizli bacarığı var mı? Başqa gizli bacarığı ekologiyada bayaq qeyd elədiyim bir dənə bir şey var ki, o olmasa ağaclar mövcud olmaz. Biri mikorizaldır, çox önəmli. İkinci məsələdə mən bayaq qeyd elədim. Bütün biokütləni, yəni yer kürəsində olan bütün canlıları bir tərəziyə qoysaq, tutaq ki, oldu sadə dildəyim 1 ton. Hə. Bu 1 tonun 970 kilosu bitkilərdir. Sadəcə 30 kilosu yerdə qalan cücülər, insanlar, göbələklər. Təsəvvürün bitkilər o qədər çoxdur. Çox böyütməyək özümüzü, hə? Biz çox azıq da belə deyək. Və bitkilərin də 80%-dən çoxunu göbələklər parçalayır. Yəni siz təsəvvürün o 970 kilonun təxmini 800-850 kilosunu göbələklər parçalayır. Yerdə qalan 100 kilonu filan həşəratlar və bakteriyalar parçalayır və digər molyuskalar filan, həlqəbi qurtlar filan parçalayır. Deməli, daha böyük kütlədən parçalanır. Bəs parçalanmanın nə əhəmiyyəti var? Yəni, öyle bir sual ola bilər ki, nə əhəmiyyəti var parçalanma? Parçalanma odur ki, yerdə minerallar var, maddələr var. Misal üçün, 10% fosfor var, 5% filan var, filan var. Bitki bunu alır mikoriza vasitəsilə. Yarpağında fotosintez edir, üzüm maddə sintez edir, onu heyvan yeyir, heyvanı biz yeyirik, biz yaşayırıq. Amma bu torpaqdan gedir axı. Əgər bitki xəzan vaxtı o yarpağında topladığı o mineral maddələri üzvləşdirir axı, üzüm maddələri. Onlar xəzan vaxtı yerə töküləndə, budaq qırılıb düşəndə, ağac qırılıb düşəndə, əgər onlar torpağın üstünə qalsa, birincisi həcm artar, yəni meşələr dolar ağacla, yer qalmaz. İkincisi də axı bu yerdən fosforu alıb, deyək 2%-ni aldı, qaldı 8%. Gələn il üçün fosfor 8%-dir. 2 də getdi. 2 də getdi. 3-4 ilə qaytarmalı da axı. Göbələklər, yəni reducent göbələklər, bayaq dediyim o safrofit göbələklər, kislotrof göbələklər, o pasterin dediyi, onlar həmən o ağacları çürüdür və o 10%-i bərpa eləyir ki, o meşə yəni ideal qalsın. O mikorizallar isə o 10%-dən o 2%-i almağa, yəni mən bu rəqəmləri şərti deyirəm başa düşmək üçün, o 2%-i almağa kömək eləyir. İnsanı da göbələk parçalayır, yoxsa bakteriya? Bakteriya parçalayır, amma müəyyən hissələrini göbələk parçalayır, amma daha çox bakteriya parçalayır. Çünki insanda zülali və zülali maddələr daha çox. Proteinlər heyvani proteinlərdir. İnsanda göbələyin özündə də biraz heyvani protein çoxdur. Bir də həşəratlar, təbii ki, bunlar da heyvanlar. Belə deyək, heyvanlar insan da ora daxildir. Daha çox bakteriyalar parçalayır. Amma bizim biokütləmiz azdır və biz meşəyə o qədər də qatqımız yoxdur. Bizə hal-hazırda meşədən danışır və meşəyə ən çox qatqısı olan bitkilərdir. Ona görə də və fikir verirsiniz, bakteriyaların parçaladığı, bakteriyalar daha çox pis iyi gələn parçalanma zamanı maddələri parçalayır. Amma mən meşədə parçalanma prosesinin qoxusunu heç hiss eləmərəm. Çox az olur. Yaxından ağacı qoxlasaz, görəsiz biraz hafif, zəif bir iyi gəlir. Çürüntü. Hətta o iyi daha belə yaxşı iyi ola bilir. Yəni, xoşa gələn biri ola bilir. Məsələn, yağış yağan vaxtı azot bakteriyalar, torpaqda olan bakteriyalar var. Ona deyirlər kök ətrafı bakteriyalar. Kök ətrafı bakteriyalar kökün alış-verişinə kömək edir göbələklər kimi. Çox qəşəng bir iyi gəlir, çünki orada azotlu birləşmələr yaranır. O iyi bəyənənlərin xüsusi adı da var. İndi yadıma sala bilməyəcəm. Mən də xatırlamıram. Amma yəni o qədər çoxdular ki, xüsusi ad da var. Hə. İldırım zamanı ozonun yaranması qəşəng bir iyi yaranır. Onu deyim ki, belə bir araşdırmalar da var ki, ozonun yaranması da göbələklərin papaq verməsini, yəni meyvə cismi yaratmasını sürətləndirir. Ozon var ya, O3. İldırım zamanı elektrik boşalmasından 12-dən 13 yaranır. Bu da göbələyin papağının yaranmasını artırır. Məsələn, çox vaxt dədə-babadan da belə bir şey deyilir. İldırımlı yağış yağıb göbələk çıxacaq məsələn. Əslində göbələk var, 100 illərdir yaşayır orada. Sadəcə meyvə verir. Necə ki, alma hər il meyvə verir. Biz demirik ki, almanın meyvəsi bir neçə ay yaşayır. Biz de, alma 100 il yaşayır, 50 il yaşayır, 150 il yaşayır. Biz
meyvəsinə görə ona yaş vermirik ki, düzdür? Göbələkdə də elədir, yanlış bilinən stereotiplər. Bu bütün dünyada belədir, bizdə daha çoxdur. Biz mikofob ölkəyik, yəni qorxuruq. Qorxan mikofil var, neytral var. Türkiyə mənə elə gəlir daha çox mikofildir. Məsələn, qütblər daha çox neytraldır, çünki göbələklə tanış deyil. Eskimolar falan filan belə deyir, göbələyin az olduğu görə. Orada ümumiyyətlə çiğ ət yemək kimi bir ənənə də var bəzi xalqlarda. Ona görə təəccüblü deyil ki, göbələklə tanış göbələk, deyil. Göbələk, hə, az, çünki demək olar yoxdur da belə deyək. Amma mikofillər var, Rusiya, Finlandiya, Skandinaviya, Avropanın bir çox ölkələri, Türkiyənin özünün bir çox hissələri mikofildir. Hətta bizdə, mən bəzi yerlərdə moderatoram, atırlar şəklini, Ramaria var. Ramarianın bir 20-dən çox növü var. 2 dənəsi, 3 dənəsi yeməlidir da. Çoxu yeməli deyil. Qara ciyəri, böyrəyi dağıda bilir. Deyirəm ki, qardaş, yazıram da ki, ora, bu zəhərlidir. Biz dədə-babadan yeyirik. Yəni, belə bir söz də var. Düzdür, biraz immun yaranır. Bir də bir şey var. Həmən şeylərə baxırsan, həmən kəndlərə. Böyrək xəstəlikləri və ya qara ciyər xəstəlikləri çoxdur. Çünki uzun müddətli təsirə malikdir. Hmm. Bizdə məsələn yanlış tan Tricholoma terreum var, qara qız adlı göbələk şam ağacı ilə mikoriza yaradır. Çox dadlıdır, mən də tadına baxmışam. Zəhərlinin ümumiyyətlə çox növü var da, bir ona yaxın göbələyi biz qidaya münasibətinə görə bölə bilərik. Tricholoma terreum aiddir, zəhərlidir, amma uzun müddətli təsirə malikdir. Yəni biz onu illərlə istifadə eləsək böyrəyimizdə şey yarada bilər, dializə səbəb ola bilər, dializ aparatına qoşula bilər. Böyrələri itirir. Yəni, və ya qara ciyərdə serroza səbəb ola bilər, amma uzun müddətli istifadədə. Ümumiyyətlə, ədəbiyyatlara baxsaq görürük ki, ən yeməli göbələyi belə hər gün menüya daxil etmək olmaz. İndi açıq danışsaq, biz daha çox əti yənik. Heç bəli. Əti belə, kardiyologlar... Kornivor gedirik də biz ətiyə. Kardiyologlar deyir ki, hər gün belə ət yemək, üstəlik biz necə sevirik? Səhər, günorta, axşam hər bəli. Birində ət və ya toyuq və ya balıq var. Bunu belə eləmək olmaz. Genetikanın dəyişdirilmə məsələsinə toxunduğuz. Biz sıravi vətəndaşlar genetikası dəyişdirilmiş GMO dediyimiz qida növlərindən qorxuruq. Amma mən düşünürəm ki, bunu məsələn bəzən insanlar calaqla da səhv salır. 100%. Hə, yəni ki, calaq bizim dədə-babadan əsrlər boyu insan... Biçurin onu daha inkişaf elətdirib 1920-ci illərdə, amma dədə-babadan var, min illərdir var bu. Yəni, mənə bir dəfə şeydir, belə bir ifadə dedilər ki, mən geni dəyişdirilmiş, calaq olunmuş heç nə yemirəm və həmin adamın əlində biz... Calaq olunmuş bir... Tüksüz şaftalı var idi və mən dedim ki, sənin əlindəki şaftalı ilə bir başqa meyvənin calağıdır mütləq şəkildə. Aha, baxın, bəli, gəvalının. Deməli, bu genetikanın dəyişdirilməsi barədə danışırıqsə əgər biz. Genetikası dəyişdirilərək daha çox fayda verə biləcək bir araşdırmalar varmı və yaxud araşdırmaların nəticələri varmı? Mən bu sualı niyə verirəm? Biz hələ də bilmirik ki, plastiklə neynəyək? Okeanlara dolub, havaya dolub, yəni külək uçuranda görürük ki, havada da çoxdur, torbalar və s. və ilaxır. Bəlkə göbələkdə çıxış yolu? Bəli, yəni də hələ ya bu mövzuda siz biraz bilgilisiniz ya da araşdırmadan gəlmərəm mən bu suala. Yəni çünki var göbələklərdən və bitkilərdən istifadə olunur ki, xüsusi çünki göbələklərin tərkibində bilirsiniz, deməli karbon CH2O hissəsi çoxdur, həm bitkilərdən, həm göbələklərdən və xüsusi plastiklər istifadə edilə bilir ki, bunlar bir neçə aya, uzağa bir neçə ilə əriyir. Əriməsinin bir dənə də əhəmiyyəti var ki, təbiətə üzüm maddə vermiş olur. Yəni, təbiətdə əriyir, həm də təbiətə qatqısı olur. Onda deyim ki, bir dənə bir şey var, çox adam yanlış bilir. Məsələn, bu geri dönüşümlü plastik var. Bilirsiniz, neçə faizdir? Çox azdır. 3%-dən çox deyil, 2.7%-dir dünya üzrə. İstəsəb edin. Yəni, ən yaxşı halda, hə, məsələn, Avropada filan o geri qaytarırlar şüşələri, plastik şüşələri filan. Ən yaxşı halda bəzi şirkətlər var, məsələn, kosmetika şirkəti var ki, sən bir dəfə şampun aldın, o qabı yenidən gəlib doldurursan. Yəni, o qab səndən bir neçə dəfə qırılana qədər, belə deyək, dövr eləyir. Bu da var, amma yəni bunu yox, nə dərəcədə... Yox, geri dönüşüm sırf istehsalla bağlı. Amma bunu nə dərəcədə eləyirik biz, nə dərəcədə xüsusi fikir veririk. Düzdür, hər birində o işarə var. Var geri dönüşüm, amma var, yəni, hətta yazır neçə dəfə falan filan. Amma cəncə. Yəni inandırıcı deyil. Təbii ki, inandırıcı deyil. Bir də orada, yəni mən də dediyim kimi, bunu belə tüylədim ki, pompalayırlar insanların beyninə ki, filan ölkələr geri dönüşüm yığır, amma ən yaxşı halda 2%, 3%-dir.
Balın 98% hələ də bilmirik. Ən az 90% okeanlardadır və ya səhralardadır və ya bozqırlardadır külək vasitəsilə, yəni başqa vasitələrlə və ya zibilliklərin içərisindədir. Yəni bu həddən artıq az bir faizdə, yəni təsəvvür edin. Və siz dediyiniz kimi göbələklərdən və bitkilərdən istifadə edilir. Artıq onu da araşdırmalar gedir. Mən çox uzun müddət əvvəl baxmışdım. Xüsusi, yəni eyni plastika bənzəyir, eyni funksiyalar yerinə yetirir və müəyyən müddət sonra təbiətə əriyərək gedir və həm də əksinə, sən də təbiətə həm də maddə vermiş olursan da belə deyək. Sanki yarpaq vermiş olursan, qurumu, budaq vermiş olursan ki, həmin yerdə mineral maddələr artsın. Bu sualla bağlı araşdırma aparmamışam. Bax, biz əgər evləri düşünürüksə ki, göbələkdən eləyək. Bəlkə elə plastik vasitələr var ki, nə bilim, kofe alırıq, stəkanı var, plastikdir və s. və laxırdır. Bəlkə onu biz göbələkdən necəsə formalaşdıra bilərik. Bundan əgər kərpic eləmək olursa, o plastik stəkanı niyə eləmək mümkün? Var hal-hazırda, Səniz xanım. O sahədə işlər gedir. Yəni, o sahədə var. Hətta istifadə edən ölkələr də var onunla, məsələn, göbələkdən və bitkidən istifadə istehsal olunan. Sadəcə hələ ki, azdır. Yəni, var, təbii ki, araşdırmalar var ondan bağlı, məqalələr də var, çoxdur. Bu dəqiqə ekologiya ilə bağlı şeylər çox aktual olduğuna görə hamı yönəlir, bütün elm adamları filan da yönəlir. O sahəyə məqalələr də o istiqamətdədir. Onu qeyd edim ki, var yəni. Həm bitkidən, həm göbələkdən istehsal edilən xüsusi, yəni həmin o plastik qablar var və ya digər vasitələr var. Yəni, var bunlar. Sadəcə azdır. Çox azdır. Yəqin ki, necə ki, bir 40 il, 50 il qabaq internet yox idi, telefon yox idi, belə tip telefonu filan bizə qəribə gəlir ki, belə bir şey ola bilərim, amma indi tam dəyişib hər şey. Yəqin ki, bir 40 il filan sonra tam dəyişəcək hər şey. Plastikdən tam imtina ediləcək, elə düşünürəm, çünki başqa yolu yoxdur. Mən düşünmürəm ki, bizim bu istiqamətdə fəaliyyət üçün 40 ilimiz var. Məncə daha tez eləməliyik. Çox az. Ümumiyyətlə, elm adamlarına görə təxmini 500-600 il ömrü var da yerkürəsini bilirsiniz. Yəni, tam bağlayacaq hər şey. Amma övladımız üçün daha təmiz dünya, yəni ən azı indiki vəziyyəti saxlamaq üçün biz indi nəsə eləməliyik də, 40 ili gözləməməliyik. Bax, belə bir sual verim sizə. Bax, dağılacaq dünya deyirsiniz. Elə demirəm, amma elm adamla araşdırmalara görə hesablamaq 500 il, 600 il davam edə, belə getsə, yəni belə deyək. Belə getsə, insan övladı yaşamayacaq bir müddətdən sonra. Yaşamaq ya azalacaq, çox az qalacaq. Göbələk yaşayacaq mı? Belə yaşayacaq və ən rahat yaşayan canlılardan elə biri olacaq. Çünki birinci suksesiya, ikinci suksesiya deyə bir şey var. Heç bir şeyin olmadığı yerdə, məsələn, vulkan püskürür və ya dəniz çəkilir, altında demək olar heç canlı yoxdur. Həmin yerdə birinci göbələklər məskunlaşır, bir hüceyrəli, əsasən daha mikroskopik. Daha sonra şibyələr məskunlaşırsınız ki, şibyənin əsas hissəsi göbələkdir və şibyəni son dövrlərdə artıq göbələklər aləminə aid edirlər. Çünki askomikota şöbəsinin göbələkləri olur. İçərisində ya göbələk olur, göbələk mütləq olur, ya yosun olur, ya bakteriya olur. Göbələk mütləq varsa deməli göbələklər aləminə aid. Sonra şibyələr gəlir, sonra digər canlılar gəlir. Yəni ilk buna şeydə, elmdə pioner deyirlər, pionerlər. Yəni müəyyən bir yerdə həyat yaranırsa, orada pionerlər, göbələklər və şibyələrdir. Və göbələklər hər zaman, belə deyək də, çox sadə canlılardır. Sadə canlılarında uyğunlaşma şeyləri, belə deyək, bacarıqları nisbətən daha rahat olur. Nəinki mürəkkəb canlılar. Baxın, bu deməkdir ki, istənilən iqlimdə sağ qalır göbələk. Yəni, belə deyək, müəyyən belə kritik məqamları çıxsaq, deyək ki, siz özünüz də dediniz ki, dəniz çəkilir, orada göbələk var. Nə bilim, Azərbaycanda görün nə qədər fərqli iqlimlərdə bölgələr var, tam Şəkinin bir ayrı iqlimi, Bakının bir ayrı iqlimi, amma biz göbələk görürük. Tutam ki, bilməm, səhrada göbələk ola bilər. Səhrada olur, Bataraya falloides var. Bu o deməkdir ki, hər cürə sağdalı. Yəni, bildiyiniz səhradır, amma göbələk yaranır. Bataraya özü çox iri ölçülü olur, yəni belə deyək. Bu suyu haradansa aşağıdan çəkir də özünə, düzdür. Havadan əsasən. Səhra, məsələn, Səngəçalda səhralıq yerdə biz tapmışdıq bir neçə dəfə. Bataraya falloides tapmışdıq. Başqa digərinin adı yadımdan çıxdı. Latınca adı yadımdan çıxdı. İki dənə növ xatırlayıram mən və bir neçə dəfə. Yəni bildiyin səhradır, sarı səhradır. Və amma səhranın elə yeridir ki, günün böyük hissəsində elə bir təpədir, təpənin kölgə hissəsində yetişib. Yəni daha birbaşa gün altı deyil, amma gün də görür və çox belə çətin bir şəraitdə yetişir. O, onu meşədə əksən, meşədə yetişmir. Yəni, dayanıqlıdır o. Bəli, dayanıqlıdır. O şəraitə dayanıqlıdır və baxırsan ki, xüsusi bir xüsusiyyəti var, ovulur. Ovulma onu göstərir ki, o higroskopikdir.
havadan nəmi götürür. Bəs bunu yaya bilmərik biz səhralaşmanın qarşısında? O səhralaşmaya mənim elə gəlir çox da bir faydası olan deyil. Yəni səhralaşmanın qarşısında daha çox bitkilərlə almaq olar. Çünki bitkilərin belə deyək də həm də yaşama alanı əsasən substratın içindədir. Bizə lazımdır yuxarı hissə, yəni birinci mərtəbə, ikinci mərtəbə, yəni torpaqdan üst hissələri biz formalaşdıraq ki, orada bir ekosistem yaransın. Torpağın altını nə qədər də dəyişsə, üstdə heç bir şey yoxdursa, yəni də bir şey dəyişməyəcək. Amma birinci addım altıdır. Hə, bəli, altı da təbii ki, çox önəmlidir. Bax, az öncəki söhbətə qayıdaq, bu insan olmasa yanında da göbələ olacaq məsələsi ilə bağlı. Yeni evolyusiya cığırlarını aça bilərmi? Bu, belə deyək, insan olmayandan sonra bir sıra bitkiləri də biz öz fəaliyyətimiz əsnasında məhv edə bilərik və yaxud daha çoxala bilərlər və s. və yaxud mən düşünürəm ki, insan olmayandan sonra heyvanlar aləmi də daha yaxşı inkişaf edəcək, bitkilər aləmi də. Amma bax, bu göbələk yeni bir evolyusiya cığırını aça bilərmi? Çünki istənilən halda hansı bir dominant olmalıdır. Bax, indi biz özümüzü dominant hesab edirik. Biz olmayandan sonra hal-hazırda bizi. Hə, hal-hazırda bizi. Bəs biz olmayandan sonra göbələyin bu dominantın yetişdirilməsində bir rolu olacaqmı? Belə bir şey deyim də, ümumiyyətlə bütün milyon illərlə hər zaman müəyyən məsələn ekosistemlər, müəyyən ocaqlar yaranıb, milyon illərlə yaşayıb və məhv olub. Amma məsələn insan yaranıb təxmini 50 min ildir. Artıq çox az müddət elə bir qalıb ki, sanki bu sivilizasiya dağılacaq. Siz təsəvvür edin, dinozavrlar yaşayıb 60 milyon, 70 milyon illər. Biz əslində belə baxanda bəlkə yazığımız gəlir ki, dinozavrlar nəsil kəsilib də. Amma dinozavr yaşayıb 40 milyon il, 30 milyon il, 50 milyon il. Dinozavrın nəsli kəsilib, yoxsa yox, bu toyuq bəsləri? Yox, o ondan başlanğıc götürüb. Amma özünün nəsil kəsilib də belə deyək. Amma insan yaranıb, əsl insanı götürsək 50 min il, yaxşı halda 200 min il götürsək, amma belə bu gedişlə, yəni ehtimal odur ki, çox az davam edəcək də bu sivilizasiya belə deyək. Yəni uzun müddət, məsələn, milyon illərlə yaşayır müəyyən ekoloji ekosistemlər yaşayır və bir-birini əvəz edir. Sözsüz ki, insan da olmayandan sonra yeni bir sistem yaranacaq, amma orada mənə elə gəlir ki, hər hansı bir dominant olmayacaq, çünki təbiətdə belə bir şey var. Dominant yoxdur. O ümumi sistem var və sistem öz-özünü saxlamağa çalışır. Heç kəs orada üstün olmağa çalışmır. İnsanın məqsədi nədir? Mənəm. Mənəmliyə eləsin. Yəni hər şey mənimdir və adi mən həmişə onu deyirəm. İnsanın yaratdığı bütün antropogen faktor deyilir də. Ümumiyyətlə belə deyək də, bir neçə 200 il, 300 il əvvələ qədər ekologiyanı pozan faktorlar daha çox təbiət faktorları idi. O da xırda-xırda. Amma son 100 ildə 98% insandır. Təsəvvür 98% və o təbiət hər hansı bir problem, məsələn, dolu yağır, nə yağırsa, o da insanın fəaliyyətidir. Çünki antropogen faktorlar təbiətdə elə dəyişikliyə gətirib çıxarır ki, o da gətirir dolayı yolla təbiətin dəyişməsinə gətirir. Biz deyirik ki, təbiət dəyişib, belə olub. Əslində, yəni antropogen faktordur. Adi biz deyirik, xeyriyyə işi görmüşük, nəsə park salmışıq və ya nə bilim, məktəb salmışıq. Əslində, biz orada ekosistemi dağıtmışıq da. Yəni də özümüzü düşünmüşük ki, bizim övladlarımız oxunsun falan filan. Düzdür, bu humanistdir. Humanist nə deməkdir? Human, insan. Bu insanidir, amma bu ümumi evrensəl deyil də, yəni. Ümumi düşünməmişik, demiş ki, humanist, biz məktəb salmışıq, amma orada yaşayan ekosistemdə olan ağaclar, göbələklər, bitkilər, heyvanlar, biz onları düşünməmişik də, düzdür? Düzdür, biz bitkini dərəndə belə orada nəyəsə pozmuş oluruq. Biz dərəndə bəli, onun meyvə verib, toxum verib, yayılmasının qarşısını almış oluruq. Özümüz üçün. Mən sizə minnətdaram gəldiyiniz üçün, həmişəki kimi maraqlı söhbətlər oldu. Belə başa düşürəm ki, ekologiyanın bərpası haradasa mikologiyaya da bağlıdır. Sizdən uğurlar gözləyirik, çünki ekologiya bizim üçün vacibdir və siz də bunu belə deyək, araşdırmalar nəticəsində məlum olub ki, haradasa həll eləyə bilərsiniz bu problemi. Çalışırıq bu istiqamətdə, elə ötən dəfə bizim qonağımız olan Emil bəy ilə də birlikdə. Özüm də hər zaman yəni çalışıram ki, ekologiyaya fayda verəcək, ümumiyyətlə təbiətə fayda verəcək nəsə bir şeylər eləyim. Çünki təbiət sevərəm. Yəni hər şeydən əlavə, hər şey qədər qoysa təbiət sevirəm, yəni belə deyək. Çox sağ olun Elgün bəy. Siz sağ olun. Mikoloq Elgün Mustafa bəyli idi bizim qonağımız. Biz seçimizi yekunlaşdırırıq. Bizdə qalın, CBC-də və bizi izləyin YouTube və Facebook üzərindən. Sağ olun, salamat qalın.